Bu qazlardan damazlıq saxlamışdıq. Bu illəri artırdıq maşallah. İndi kəsirik, sezonu gəlib. Boş söhbətdir. Ayağı qara dəyməlidir, nə bilim, dimliyi qara dəyməlidir. Qaz həmişə ləzzətlidir. Bunlar xüsusi cins qazlardır, Linda qazlarıdır. Kəsdiyi indi başını götürmüşük təkcə bir dənə. İndi tərəzini çəkək. Yaxından göstər. 4 kilo 600. İndi başını götürəndən sonra. O birisini də kəsdiyi, o da haradasa 4 kilo 700, 4 kilo 800 olacaq. 8-i. Bu heyvanların özəlliyi belədir. Bunlardan haradasa bir 600 qram, 700 qram tük çıxacaq. Onu da, əyağını da, başını da çıxandan sonra bunların ət çıxımı yüksəkdir deyə 4-5 kilo ət verir. Amma yəni, deyilən kimi 8 kilo ət verim. Bu kitabında da yazılıb, satanlar da hamısı ağız dolusu deyir ki, 8 kilo olur, ay nə bilim 10 kilo olur, yox. Belə normal bizim kəsdiklərimiz hamısı təktük olur. 7-8 kilo ola bilər, olur da. Amma ümumiyyətlə ortalama hamısı 4 kilo, yarım, 5 kilo, 5 kilo, yarım, 6 kilo olur. Bizim məsələn bu boyda heyvandan kəsib ən çox çıxartdığımız səki 6 kilo olur. Belə yəni. Amma yaxşı özəlliyi odur ki, 4 aya böyüyür. Yaxşı yemləsən 2-3 aya da lap yaxşı yemləmə şəraitində o çəkini verir. Belə, çox yağlı deyil, qışda ona görə yemək deyiblər ki, bu yağlı olur. Qışda yağı enerjiyə çevrilir. Bu əsas özəlliyi cücə yumurtasından cücə alıb, qısa vaxtda böyüdüb. Kiçik ailə təsərrüfatlarında istifadə eləmək üçün çox yaxşıdır. Aldın cücəsini 10 dənə, 20 dənə ehtiyacına görə. 2-3 ay böyüdürsən, il boyu yiyirsən.